Dekabrın 18-nə olan məlumata əsasən, əvvəlcədən xəbər verildiyi kimi, ölkə ərazisində qeyri-sabit yağıntılı və küləklə hava şəraiti müşahidə olunub. Bəzi yerlərdə eləcə də Qarabağ və Şərqi Zəngəzur bölgəsində qar yağıb. Abşeron yarımadasının bəzi yerlərində gecə və səhər saatlarında yağış suyu qara keçib. Yağın qar nəticəsində qar örtüyü əmələ gəlib. Qar örtüyünün hündürlüyü Şahdağda 16 sm, Daşkəsəndə 15 sm, Şəkidə 14 sm, əksər rayonlarda 7 sm-də qeydə alınmış. Günə gün ərzində güclü şimal qərb küləyi müşahidə olunub. Kürəyi maksimal sürəti bölgələrdə ara bir 28 m/s edək. Bakı və Absheron yarımadasında 33 m/s edək güclənib. Ölkə ərazisində müşahidə olunan qeyri-sabit yağıntılı hava şəraiti dekabrın 18-i gündüzdən kəsiləcək. 19 və 20-sində ölkə ərazisində eləcə də Qarabağ və Şərqi Zəngəzur bölgəsində hava şəraitinin sabit, əsasən yağmırsız keçəcəyi gözlənir. Nəmayımcanlıq küləkləri üstünlük təşkil edəcək.